xalqı. Mən 44 günlük müharibənin iştirakçısı, Qarabağ döyüşçüsüyəm. Hal-hazırda işsizik. Yəni döyüşdən gələnən də 1 manat çörək pulu qazanmamışıq. Allah and olsun, evdə bir tikə çörək əl uzadanda belə adam utanır. Öz otağımın işığını yandırmıram ki, işıq pulu yazır. Hardan ödəyəcəyik, nətər ödəyəcəyik. Özüm ali təhsilliyəm, aprel müharibəsində iştirak eləmişəm. Bu 44 günlük Qarabağ vətən müharibəsində iştirak eləmişəm. Yəni mən bu diplomu illi 2000 verib təhsildə 2000 verib illi 2000 ödəyirdik. Yəni almışıq, qalıb burada. Mənim başım çıxmış, diplomumu yiyək, yoxsa burada yazılan hərflərimi yiyək. Yəni döyüş iştirakı, hansı rayonlarda iştirak eləmişik, onlar qeyd olunub da. Onlarımı yiyək, neyini yiyək, nətər eləyək, dərdimizi kimə deyək, Allah hamd olsun bilmirik. Yəni məşğulluq idarəsində geri bizi 250 manatla, 250 manat təklif verirlər ki, filan iş yeri var, 250 manatdır. Qardaş, 250 manatı kim dolanır indi? Çox maraqlıdır. Dolana bilirsə həmən adam, yəni bu təklif eləyənlər, ya nə bilim, 250 manata maaş və 250 manat maaş verənlər dolana bilirlərsə gəlsinlər özləri ilə bizlə 250 manat işləsinlər. Valla çıxılmaz vəziyyətlərdir millət. Qalmışıq işsiz, gücsüz. Evdən çölə çıxamırıq ki, cibdə pul yoxdur.